Məşhur aparıcı cütlük Zaurla Günay ikinci övladlarının olması barədə söz açıblar. Bir az xəbər verir ki, bu haqda cütlük Zaurla Günaydın proqramında qonaq olan xalq artisti Mələk xanım Əyyubovanın sözünə cavab verərkən danışıb. Belə ki, məşhur xanəndə aparıcıların qızı Dilavəri göstərərək, mən hər dəfə sizə gələndə bunu tək görəcəm, olmaz ki, deyə bildirib. Mələk xanım xanımın sualına gülərək cavab verən Zaur isə ikinci uşağının olacağını işarə edərək deyib. Gələn dəfə inşallah, çoxsaylı xahiş və istəklərə nəzərə alaraq, xalqın məhəbbətini nəzərə alaraq olacaq. Qeyd edək ki, cütlüyün ikinci övladının olması xəbərinin yayılması onların bir neçə gün öncə sosial şəbəkədə paylaşdığı foto səbəb olub.